Moskvada Azərbaycan Rusiyadakı səfirliyin önündə xalqımızın azadlıq mübarizəsi tarixinin xüsusi səhifəsi olan 20 yanvar hadisələrinin il dönümü ilə əlaqələr cuşə yaradılıb. Xatirə cuşəsində 20 yanvar günü şəhid olan azərbaycanlıların adları yazılıb. Azadlıq mübarizəsi yolunda qurban olan şəhidlərin xatirəsi Rusiyalı azərbaycanlılar tərəfindən də ehtiramla anıldı. Soydaşlarımız xatirə lövhəsi önünə güllər düzüb şəhidlərimizin ruhuna dualar etdi. Havanın belə deyək, mənfi dərəcəli olmağına baxmayaraq, şaxtalı olmağına baxmayaraq, Azərbaycan gəncliyi, azərbaycanlılar, Moskvada yaşayan Azərbaycan sakinləri günləri toplaşaraq gəlib öz şəhidlərimizin ruhunu yad edirlər, xatirələrini yad edirlər, çox sağ olsunlar və məncə bu həmrəlik göstəricisidir. Hətta Moskvada da, Azərbaycandan xaricdə olmaqda da azərbaycanlılar bir olmağını bir daha da sübut edirlər. Moskva şəhərində Azərbaycan səfirliyinin qarşısında hər il olduğu kimi bu ildə Moskvada yaşayan soydaşlarımız gördüyünüz kimi səfirliyin qarşısındadırlar və hamının hər bir kəsin bugünkü gündə tək bir istəyi odur ki, 20 yanvar faciəsi ədalətli yolunu tapsın və şəhidlərimizə burada toplaşan həm vətənlərimiz hamısı rəhmət diləyirlər. Anın mərasiminə qatılan soydaşlarımız 44 günlük vətən müharibəsində qazandığımız qələbəni qürurla yada salaraq bütün şəhidlərimizin haqq mübarizəsinin də zəfərlə başa çatdığını və onların yazdığı şərəfli tarixin qan yaddaşımıza həşr olunduğunu bildirdilər. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.